بسم الله الرحمن الرحيم يا خير هادي Bismillahirrahmanirrahim ve bike nesta'in innehu khairun nasirin ve mu'inin. Sallallahu alayhi ve sellem yedina ve nebiyna Muhammed ve alihi't-tahirin. Salamun aleykum ve rahmetullah. Hər vaxtınız xeyirli olsun əziz tələbələr, izləyən dərsə, biz izləyən müsəlman bacı və qardaşlarımız. Keçən dərslə biz mead barəsində üst nəzəriyyə işarə etdik ki, e, bəzilərinin fikrində bəzi müsəlman alimlərin fikrincə ə e, məad yalnız və yalnız ruhanidir, cismani deyil. Bir sıra əhl-i təsənnünün kəlam alimlərinin fikrincə məad yalnız və yalnız cismanidir, ruhani deyil. Lakin məşhur e, ariflər, böyük filosoflar və həmçinin Şiəənin böyük kəlam alimlərinin fikrincə məad həm cismanidir, həm də ruhanidir. Lakin işarə olundu ki, o kəslər ki, məxsus məxfusan böyük filosoflar ki, məadın ruhani olmağın qəbul edidlər və məadın cismani olmağın qəbul etmirlər, bunların özlərinə məxsus dəlilləri var və bu dəlil əsasında e, məadə cismanini inkar edirlər. Lakin ikinci nəzəriyyəçi buyururlar ki, məad yalnız və yalnız cismanidir. Həqiqətdə onlar ruhun müzerrər olmağın dərk edə bilməyiblər və ruhun mücərrəd olmağın inkar ediblər və buyururlar ki, insan ki, onun həqiqətini təşkil edilən bunun zahiri cismi ilə və maddi olan onun ruhudur. İnsan elə o şəkildə də qiyamətdə məşhur olacaqdır. Ona görə bu ikinci nəzəriyyə haqqında o qədər biz başa düşməyəcəyik. səbəbi də məlumdur. Çünki ruhun mücərrəd olması keçən dərslərdə isbat olundu və bu demək olar ki, fəlsəfi baxımdan və həmçinin kalam elmi baxımından məqbul olan məsələlərdən biridir. Lakin bəzi filosoflar deyirlər ki, məaddə yalnız və yalnız ruhandır və cismani deyil. Bunların bəzi şübhələri var bəlkə də demək olar ki dəlilləri var. Bu dəlil əsasında məaddi cismani inkar edirlər. Gərək bunlara biz cavab verək. Bizim alimlərimiz bunların şübhələrin, bunların dəlillərin cavablandırıblar. Onların ən böyük şübhələrindən biri budur ki, insan öldükdən sonra onun bədəni, bunun zahiri cismi yox olur, mədum olur, aradan gedir və fəlsəfi qanuna əsasən adi mədum, yox olan bir şeyi, puç olan bir şeyi təzədən qaytarmaqlıq əqli baxımdan qeyri-mümkündür, mümtənidir. Bu baxımdan da insan öldükdən sonra biz bunu açıq-aydın şəkildə görürük, ki, aradan gedir bir müddətdən sonra artıq bunu yenidən qaytarmaq mahaldır. Bunların dəlilləri və ya da şübhələri. Lakin bizim alimlərimiz bu işqalın bu iradın cavabında buyururlar ki insan öldükdən sonra ruh bədənindən ayrılır. Bu doğrudur. Bunu biz qəbul edirik. Və ruh bədəndən ayrılandan sonra bərzəx xəlifində öz həyatına davam eləyir, qiyamətə qədər yaşamaqdadır, fani olmur. Qiyamət gündə bu ruh bədənə qaytarılacaqdır. Qaçın bunlar bu cəhəb bu hissəni qəbul edildilər. Yəni bu filosoflarcı buyururlar ki, ki məaddur yalnız ruhanidir. Bu cəhəti qəbul etdilər. Onların sözü insanın bədəni və cismi, zahiri cismi barəsindədir. Maddə olan cismi barəsindədir. Onlar buyururlar ki, insan öldükdən sonra bu maddi cisim bir müddətdən sonra 5 gün, 10 gün, 1 il, 3 il, 5 il müəyyən müddətdən sonra tamamilə aradan gedir bədən ki tamamilə aradan getdi, artıq bunun təzədən qaytarılması qeyri-mümkündür əqli baxımdan. İdadı mədum mahaldır. Bunun üçün məxsus fəlsəfətə dəlillər gətirilmişlər. Mütəkkəllimlər bulunun cavabında, bu alimlərin cavabında buyururlar ki, böyük alimlər baxmayır ki, biz qəbul edirik, idad mədum, yəni bir şey ki yox oldu, aradan getdi, yox olan şeyi tamam xüsusiyyətləri ilə zaman xüsusiyyətləri, zaman zaman xüsusiyyətlər, məkan xüsusiyyətləri ilə eyni e, e, olduğu kimi qaytarmaqlıq məhallıdır. Bunu biz qəbul edirik. Lakin sual bundan ibarətdir. Həqiqətən insan öləndən sonra bunun bədəni, bunun cismi tamamilə yox olur yoxsa? Yox? Söhbət burdadır. Bəli, əgər siz isbat edə bilsəz ki, insan öldükdən sonra onun bədəni tamamilə yox olub aradan gedir, yəni Adəm ona sidq eləyir, yoxluq ona həqiqi mənada sidq eləyir, bəli, biz də sizin sözünüzü qəbul edirik. Lakin insan öldükdən sonra ruh bədəndən ayrıldıqdan sonra bədən baxmayaraq ki, pərakəndə olur. Hal-hazırdır ki, o tərtibi, ondan sonra nəzimli şəkildə bədənləri e mürəkkəb şəkildə qalmır. Hamısı aradan gedir. Yəni e, pərakəndə olur. Lakin tamamilə yox olmağı sübut olunubmi? Yəni insan bədəninin e, ruh bədəndən ayrılandan sonra bədən müəyyən müddətdən sonra çürüyür, torpağa çevrilir, müəyyən başqa şeylərə çevrilə bilər. Amma bunun yox olmağı tamamilə yox olsun, aradan getirin puçu olsun, bunu isbat eləməyəli. Necə deyirlər? ə e, biraz şühtəndir və isbat olunmayıb. Molla Sədarənin bu sualın cavabında, bu işqalın cavabında bir gözəl qələmi var Məbəd və Məa kitabının 274-cü səhifəsində. Buyurur ki: Summa izaha salə marratan ukhra min növ-i təlif il müətəber beynal əzza'il baga be'inha adəş şəxsul əvvəl və kənə huvel əvvəl be'inha. Buyurur ki, insan öldükdən sonra onun bədəninin bütün əzaları aradan getmir. Mümkündür də dəyişsin hal-hazırkı bədəni, e, bədəninin nəzmi, onun tərtibi ölməklə aradan gedib, bir-birinə müttəsil olan birləşik olan əzzalar hamısı aradan getmişdir. Lakin bu tamamilə yox olmamışdır. Və bir uzun müddətdə olsa, bir müddətdən sonra əgər həmin tərkib cəm olarsa, o ə qalan hissələr cəm olarsa Allahın qüdrəti ilə həmin əvvəlki şəxs qayidar, həmin əvvəlincə varlıq olar. Başqa sözlə, yəni loru dildə əgər bunu istəsəyik deyək, insan ölməklə onun bədəni çürüyür, çürüməni qəbul edir. Lan tamamilə yox olmur. Bunlar mümkündür torbağa çevriləsi, mümkündür başqa-başqa şeylərə çevrilsin amma insanın bədəninin üzvləri yox olmur. Bu aləmdə, bu maddi aləmdə qalmaqdadır. Qiyamət günündə də Allah Muhtaal həmin o əzələləri öz qüdrəti ilə cəm edəcəkdir və həmin ruh qiyamətə qiyamət gününə qədər yaşayan ruh həmin bədənə qaytarılacaqdır və qiyamətdə həmin insan öz ruhu və bədəni ilə məşhur olacaqdır. Və bunu Quran ayələri də isbat eləyir və bunu təsəvvür etmək də elə də çətin deyil. Bu barədə İmam Sadiq əleyhissalamın gözəl bir çalamı vardı. Həqiqətə bu üçüncü nəzəri, yəni isbat edir və bunların, yəni bu filosofların bu şübhəsinə də cavab verir. İmam Sadiq əleyhissalam buyurur. Buyurur ki: "Kullu zalika fit-turabi mahfuzun". İnsanın bədəninin bütün əzzalarının hamısı torpaqda qorunub saxlan, saxlanmaqdadır. Yəni hal-hazırda insan öldükdən sonra çürüsə də belə insanın bədəninin bütün üzvləri, bütün əzələlərinin hamısı torpaqda qalmaqdadır. Əlbəttə biz onu görə bilmərik. Biz bilmirik ki, hal-hazırdakı torpaq var zəiddir ki, ə, 10 il bundan qabaq, 100 il bundan qabaq dünyasının dəyişib onun əzçasını təşkil edən torpağın hansı hissəsidir. Bunu biz bilmirik və insanlar bunu bilməz. Locin uru kullu zalika fit turabi mahfuzun bunların hamzı torpaqda e, qorunub saxlamaqdadır saxlanılmaqdadır kimin yanında indem la yazu anhu o Allahın yanındakı heç bir şey onun yanında gizlin deyil la yazu anhu misqalu zerratin heç bir zerrə qədər misqal zerrəsi bir misqal qədərində də belə heç bir şey o adubara kullu zalika fit turab mahfuzun bunların hamısı Allah'ın yanında kullu zalika fit turab mahfuzun bunların hamısı torbaqda hifz olunub qorunub saxlanmaqdadır kimin yanında indəmən o şəxsin o Allah'ın yanındakı la ya'zubu anhu məxfi deyil, cizlən deyil. Ona misqaluz zerrətin bir zərrə qədər də aləmdə olan bütün şeylər Allahdan cizləndir. Hətta e, misqaluz zerrətin fi zulumatil arş yerin o zülmətlərində olan şeylər də Allahdan cizlən deyil. Və ya aləmu adadul əşyai və vəznəhə o Allah ki bütün əşyaların saylarını da bilir və vəznə onların miqdarını da bilir. Yəni bu Allah ki əşyalara elimi vardır onun cüz-i iyyatını da bilir bilir ki insanın əzçasını təşkil edilən məsələn Zəid ibn Ərqəmçi filan tarixdə dünyasını dəyib onun bədəninin üzvlərini təşkil edilən hansı şeylərdir və hardadır qiyamət gündə öz qüdrəti ilə yeniləməz qüdrəti ilə onu həmin şəxsin ruhun həmin əzçalara qaytaracaqdır və Allah Mutaal həmin şəxsi həm ruhani və cismani şəkildə məhşur edəcəkdir bu İmam Sadiq (aleyhissalam)ın bir kalamıdır ki, üçüncü nəzəri, yəni həqiqətdə təyid edir və birinci nəzəri yerində şübhəsinə cavab verir. İmam Sadiq (aleyhissalam)ın bu hədisin Əllami məclisi və Baharul Ənval kitab, Baharul Ənvar kitabının 3-cü cildinin 199-cu səhifəsində negiletmişdir. Bəlkə də demək olar ki, ümumiyyətlə bu şübhəni burada irəli sürmək, yəni iadı mədud məsələsin irəli sürmək yersiz bir məsələ, əsaslısızdır. Nəyə görə? Baxın, 3-cü nəzər yərin sahiblərinin etiqadını əsasən insan dünyasının dəyişəndən sonra ruh bədənindən bədəndən ayrılmasına baxmayaraq bədən necə deyirlər özünün hal hazırda yaşayan münəzzəm, mürəkkəb olan ədzaların əldən verir. Bu bir-birinə birləşməyik hissələrin əldən verir. Yəni bunlar bir-birindən ayrılır, uzun müddətdən sonra pərakəndə olur, torpağa qarışır. Lakin tamamilə aradan getmir. Vaxtı ki bu mədum olmur, iadə mədum məsələsini burada irəli sürmək əsassızdır. Bəs o qayda öz yerində düzgün qaydadır. Biz də onu qəbul edirik. İadə imədum mahaldır qadağandır, qeyri mümkündür. Əgər mədum olarsa, yəni əgər bir şey həqiqətən də müəyyən bir müddətdən sonra tamamilə mədum olub aradan gedərsə, onu olduğu şəkildə, hətta xüsusiyyəti zaman və məkan ilə qaytarmaq ləvq əqli baxımından qeyri mümkündür. Bunu 3-cü nəzəriyyənin sahibləri də qəbul edirlər. Lakin o qaydanı bu bizim necə deyirlər, insan dünyadan dünyasını dəyişəndən sonra siz deyəsiniz ki, bədən məadum olur və məadum olanı qaytarmaqla qeyri-mümkündür. O məsələni, o qaydanı burada tətbiq etmək düzgün deyil və qəbul olunması deyil. Bu onların birinci dəlilləri və şübhələri və onun cavabı. Başqa bir onların iradı da vardır. Deməldik ki, bu irad da nəinki indiki zamana aiddir, bəlkə elə məsum imamların zamanında bu şübhədə var idi. İmamlarımız bu şübhələrdə cavablandırılıblar və üçüncü nəzəriyyənin də e, sahibləri üçün üçüncü nəzəriyyənin qəbul edəndə bu şübhəni e, çox gözəl şəkildə əhli bəytin kəlamlarına əsasən və həmçün əqli dəlillərə əsasən e, cavablandırılıb. O şübhən də adı şübhəy-i akil və mə'kul şübhəsidir ki, əgər mən bu şübhəni hal-hazırda desəm ola bilsin cavabına e, vaxtımız olmasın. Ona görə mən bu şübhəni saxlayıram inşallah gələn dərsimizə. Həm bu şübhəni e, özün izah edəcəm və alimlərimizin cavabı bu haqqda olan cavablarını da siz əzizlərin nəzərinə çatdıracağam. Hamınıza Allah təbşirirəm. Assalamu alaykum və rahmetullah və, və bərəkatu. اللهم صل على محمد وآل محمد اللهم صل على محمد وآل محمد